Süni mayalanmanın üstün cəhətlərindən biri bizdə yumurta hüceyrələrin dondurulma üstünlüyünün olmasıdır. Belə ki, bu prosedurun yaranması ilə çox insanlarımız ana olma şansı əldə edirlər. Belə ki, yumurta hüceyrələrin keyfiyyətli şəkildə dondurulması illər sonra həmin insanın, həmin xanımın ana olma şansından istifadə etməsinə yardımcı ola bilir. Belə ki, həyatda hər şey ola bilir. Müəyyən yaş, elə insanlar olur ki, müəyyən səbəblərdən vaxtında ailə qura bilmir və yaxud da ki, ana olmaq istəyir yaxud yanında həyat yoldaşı olmadığına görə mentalitet və yaxud ətraf insanların buna yanaşmanın hamıda bir mənalı olmayacağını nəzərə alaraq bunu həyata keçirə bilməyən insanlar var və yaxud müəyyən səbəblərdən şüa müalicəsi, kimya müalicəsi almağa məcbur olan cavan yaşda, orta yaşda xanımlarımız var ki, reproduktiv funksiyalarını həyata keçirtməyiblər. Bunlarda bu müalicə yöntəmi yumurta hüceyrələrini ciddi şəkildə zədələyə bildiyi üçün bunlar gələcəkdə ana olma şansından məhrum ola bilərlər. Baxın, bu qorxuların, bu problemlərin bir mənalı şəkildə qarşısına alan yöntəm yumurta hüceyrələrin dondurulması yöntəmidir. Yəni, bu problemlərlə üzləşən xanımlar belə bilərlər ki, belə bir yöntəm var, vaxtında da ki, kimya müalicəsinə getməlidir, şüa müalicəsinə getməlidir. Bu müalicədən qabaq yumurta hüceyrələrinin xüsusi üsullarla yetişdirilərək dondurulub illərlə saxlatdıra bilərlər və bu problemləri həll olunduqdan sonra sağlam yumurta hüceyrə ilə mayalanma prosesini həyata keçirərək ana ola bilərlər və yaxud müəyyən səbəblərdən ana olma müddətini uzatmaq məcburiyyətində olan xanımlar var ki, bu xanımlar yumurta hüceyrələrini dondurduraraq gələcəkdə özlərinə lazım olan vaxtda ana olma şansını öz üzərlərində saxlaya bilərlər.